Məvəz biraz ciddi olur dərs keçəndə. Yəni, eybi yoxdur. Əsas odur ki, öyrənək. Deməli. Hə? Okey, no problems. Salam, dəyərli yoldaşlar. Bugün sizinlə buraxılış imtihanına düşən qrammatika suallarımızı müzakirə edəcəyik. Gəlin başlayaq. Deməli, bu sual biraz qarışıq sual olub bəzi şagirdlərimiz üçün, amma burada heç yəni, qorxudası heç bir şey yoxdur. Ümumi olaraq qiymətləndirsək, qrammatika sualları rahat idi, qəbul edin. Ona görə nə eləmək lazımdır? Daim qaydalarımızı təkrarlamaq lazımdır, təkrar etmək lazımdır. Okey, burada nəyə baxırıq? Açar sözümüz var, bu bir, ego və yet. Heç mən tərcümədə eləmirəm. Bunların üzərindən gedəcəm. Ego onu gördüm, bu nə deməkdir? Hansı zamandır? Past simple. Past simple olduğuna görə nə eləyəcəm? Bu continuous-da getdi. Davam edici zamanda getdi, bitmiş zamanda getdi. Qalıram iki variant arasında, düzdür mü? Yeti gördüm. Yet bizim açar sözümüzdür. Yet işlənir inkar cümləsində və hansı zamanda? Perfect tense formslarda. Perfect tense forms. Okay. Və mən bundan geçsəm, yet gördüm, davam edici zaman deyil, sadə zaman deyil. Avtomatik götürən bitmiş zaman. Ümumiyyətlə, perfect ağlımıza gəldi. Nə axtarmalıyıq? Have, has və had plus participle to. Şey, bu qədər. Ona görə variantım nə olacaq? D variantı. Okay. Keçdim 8-ci suala. Choose the correct pair of synonyms. Synonyms gördümsə, bəzi diqqətli yoldaşlarımız nəyiniyib? Götürüb bu variantı, öküz vursun onları, bir sözüm var, öküz vursun. Yəni, çünki rahat sualdır, öküz vurmuş səhv eləyib. Çünki bu sinonimdir yoldaşlar, yəni antonimlə biraz beynimiz bizi çaşdıra bilər, diqqətli yanaşın suallara. Sinonim olduğu üçün easy, difficult, asan, çətin, antonim. Sağ, sol, antonim, zəif, güclü, antonim. Şirin və acı, sweet, bitter, o da getdi, cavabım qalır nə? D variantı, yəni nağıda düz yazıla biləcək sual idi. Sadəcə biraz söz bazası lazımdır. Keçdim. 9-cu suala. Want-u görürəm. Bu kompleks objektdir. Ümumiyyətlə, yadda saxlayın. Əksər hallarda feilimizdən sonra bizim tamamlığımız gəlibsə, bu kompleks objektdir. Want-u gördüm. Özündən sonra tamamlığı gördüm. Asdı. Şu. Nə olacaq bu? Xatırlamalıyam ki, nədir bu? Kompleks objektdir. Yadıma salıram neçənci qrup feildir? Üçüncü qrupdur. Biz üçüncü qrup feillərdə nə bilirdik? Mütləq şəkildə ikinci feynimiz mütləq nə ilə olmalıdır? Sadə to ilə olmalıdır. Getdi, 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 cavabım qalır A variantı. Belə bir sual verin. Bəs birinci qruplarımız hansılarıydı? Let, bir də make. Bunlarda nə olur? Misal üçün, burada let make olsaydı bu want-un yerinə, misal üçün, mən burada do-nu götürərdim, düzdür. Əgər mən ikinci qrup olsaydım, ikinci qruplarımız hansıydı? See, here, sinin keçmiş zamanını yazıram, soğu görə bilərik. Heard, listen to, watch, observe, see, hear, feel. Əsas da bir də notice. Əsaslarını qeyd elədim məncə. Bunları görsəydim, nə götürərdim? Ya birinci qrup kimi do götürəcəydim, ya da sadə ing. Yəni, çaşıb zamanla qarışdırmayın. Was link görsəm, was deyik görsəm yoldaşlar, səhvdir. Yəni, was olmamalıdır, zaman olmamalıdır. Sual versəz ki, niyə? Onu da sizə izah edim. Çünki bu, bunlar kompleks objekt, ümumiyyətlə, feilin təsriflənməyən formalarına aiddir. Və biz Azərbaycan dilindən də bildiyimiz kimi təsriflənən formalara aiddir bizim zamanlarımız. Yaxşı, ona görə yanlışdır. Diqqətli ola. 10-cu sual. This is movie than we saw the day before yesterday. Heç burada tərcüməyə də ehtiyac yoxdur. Nə edəcəm? Zəni gördüm, bu qədər. Nə edəcəm? Üstünlük dərəcəsi olmayacaq, adi dərəcə olmayacaq. Bunun qaydası var. Zən gördüm, müqayisədir. Mən bunu həmişə şagirdlərə tapşırıram ki, müqayisədə nəsə ə olmalıydı. Nəyə fikir verin? Əgər ismimiz sayılan təkdirsə, orada bizi yanılda bilər. Bu sual onu görə mən biraz çox bəyəndim. Heç düzün deyim, sizə heç əziyyət də verməyib, heç more interesting. Məsələn, mən olsam, bura nə bilim, G variantı yazıram. Yazardım ki, more interesting və biraz yoldaşları çaşdırardım. Heç sizi burada çaşdırmaq da istəməyib. Görürəm ki, müqayisə dərəcəsidir, üstünlükdür, üstünlükdür, adi dərəcədir, adi dərəcədir variantım deyil. Misal üçün, G variantı kimi düşsəydi,
more interesting, hə, burada qalardım və çaşardım ki, mən artıq baxmalıyam burada nəyə, ismimizin sayılan, sayılmayan olmağına baxmalıyam. Ona görə cavabım olacaq D variantı. Keçdiyim birə. Passive voice. Burada mənim diqqətli şagirdlərim biraz çaşdırıblar. Head salt-u görən kimi gediblər head bin-i. Bin-i harda görüblər, götürüblər. Bunu götürüblər, A variantı. Avtomatik səhvdir. Ümumiyyətlə, lap başdan başlayaq. Baxdım, cümlə ilə tanış oldum. Cümləm nədir? The villagers-dən başlayır. The villagers-dən cümləm başlayan bütün variantları çıxıram. Çıxdı. Çıxdı. Yəni, C-ni də çıxıram, D-ni də çıxıram. Heç vaxt işi görəndən, üzərində iş görülən şagirdlər heç vaxt eyni olmaz. Ona görə çıxacaq. İkinci olaraq nəyə baxacaq? Zamanım. Hansı zamandır? Past perfect. Keçmiş, bitmiş zaman. Ümumiyyətlə, hədi daha çox sevin məncə. Hədi heç sizi əziyyət vermir. Hədi gördüm, yanına bir dənə bin artıracam, yandakı feyli qoyacam onun yanına. Yəni, sorry, sold. Yəni, bu olacaq. Bu qədər. Elə variantlardan axtarsam, nə olacaq? Y variantı olacaq. All the apples had been sold by this time last autumn. Bu qədər. Sual versəz ki, mənim əbəs beyniyə olmalı. Zamanım, çünki arsold hansı zamandır? İndiki zamandır. İndiki zaman deyil bu, keçmiş, bitmiş zaman olur. Bu present simple-dir, yəni olmaz. Yenə variantdan izah eləyirəm. Lap villagers olsa belə zamanım indiki bitmişdir, yəni present perfect-dir, yenə olmaz. Bizə past perfect lazımdır. Bu da past simple-dir. Bizə yenə nə lazımdır? Past perfect, yəni sadə yox, bitmiş zaman lazımdır. Okey, diqqətli olaq yəni. Və keçdik 12-yə, bizdən nə istəyir? Bizdən istəyir düzgün nida cümləsi. Gəlin qaydanı tətbiq edək. What-da öyrənmişdik ki, what-dan sonra gəlir sifət, sifətdən sonra gəlir isim və ismimiz cəmdirsə, artikli buradan çıxmalıyıq. Ya olacaq da what an interesting question they are, yəni bu da səhvdir, mübtəda və xəbər olmalıdır, yerin dəyişməliydi. İndi bunun qaydasını yenə yazıram, istəyirsiniz qeyd edək. What-dan sonra sifət, isim. İsimə bağlı olaraq, əgər isim təkdirsə, əgər isim, okey, okey, əgər ismimiz təkdirsə, nə olacaq? Mütləq şəkildə sayılan təkdirsə, əlbəttə ki, en artikul olacaq. Sayılan təkdirsə, əlbəttə ki. Sonra gələcək mübtəda və xəbər. Bu qaydanı iki tərəfdən məsəf götürürəm. Bir mübtəda xəbər yerin dəyişməlidir, bir də artikula görə çıxacam. Bir, getdi. What an interesting question it is. Bəli, düzdür. Təkdədimi, təkdədi. Sayılan təkdimi, artikul varmı, var. Mübtədam xəbərim yerindədir, yerindədir. Fisiyo, götürürəm ikini. How-nun qaydasına keçək. How-nun qaydası nədir? How-dan sonra ya sifət gələcək, ya zər. Sadə, yəni ümumi ismimiz işlənəcəksə, the plus isim. Vəsio. Bu qaydanı sonra xəbərimiz olacaq. Yaxşımı? Ya da mübtədə xəbər də ola bilər. Sadə xəbər də ola bilər. Onu da yəni sizə deyirəm. Diqqətli olaq. Okey. Mən how-nu gördüm, interesting-i gördüm. Sifətdir, düzdür. İsmim də işlənib, qarşısında z olub. Hətta mən burada mübtədanı silsəm də olar. Çox hallarda bu versiyası düşür. Yəni boş sadə isim yerinə elə isim həm isim rolunu oynayır, həm də burada mübtədə rolunu oynayır. Bir də xəbərimiz var, bu da düzdür. Baxaq, bəs 4-də nə səhvdir? How interesting-dən sonra biz görürük ki, ümumi isim dediyim burada misal üçün olsun Əli. Questions-ın yerinə mən Əli görsəm, bu artıq, necə deyim, xüsusi isimdir axı. Xüsusi isim olduğu üçün mən bunun qarşısında zəişdətmərəm. Amma digər ümumi isim olduğu üçün, yəni xüsusi bir hal olmadığı üçün mütləq şəkildə əgər ismimiz ümumidirsə zə artikul olmalıdır. Yəni bu zəisə burada yoxdur. Ona görə səhvdir. Həmçinin mübtəda xəbər yerini dəyişməli idi. Cavabım olacaq nə? 2 və 3. Yəni, cavabım olacaq C variantı. Bu qaydanı biraz əzbərçilikdir. Əzbər bilsək, rahat yaza bilərik. Keçdik. 13-cü sual. It's very noisy. I hear what you're talking about. Bu biraz tərcümədir. Amma ki, hələ ki gəlin variantlara baxaq. A-yı gördüm. Modal fellərin strukturlarına görə biraz çıxdaş edək. Şuddan sonra to gəlməz. I'm not able to-su yoxdur. Bu da getdim. Zamanımız indiki zamandır. İndiki zaman olduq üçün hədin burada nə işi var?
Heç inarsız tərcümə də lazımdır gördüyünüz kimi. Həvin nəyi yoxdur modal fail olaraq? Tusu lazımdır. Bu da çıxdı. Cavab olacaq A variantı. Heç tərcümə belə eləmədim. Lap tərcümə eləyirəm. Bura çox səs-küylüdür. Sən nə danışırsansa mən onu eşidə bilmirəm. Ona görə cavabım olacaq A variantı. Kant. Kant olacaq və bu da çıxdığına görə növbəti suala keçək. 14-cü sual. 14-cü sualda make-up sentence. Okay, baxırıq nəyə? Mübtədanı axtaracağım. Olacaq people. People-dan sonra olacaq modal feynim. Can. Can-dan sonra götürəcəm nəyi? Bilirik ki, modal feildən sonra mütləq şəkildə to-suz feil gəlməlidir və ing-siz feil gəlməlidir. Ona görə mən heç using the interneti götürmərəm. İkinci feilim nə olacaq? Interact. People can interact olacaq with each other. Each other sonra nə olacaq? Biz onu A variantını götürəcəyik. Which each other more quickly. More quickly-dən sonra da olacaq using the internet. Cavab olacaq A variantı. Sonra baxırıq. Sonra baxırıq şagirdlər 15-ci suala. Choose the line of nouns in the singular. Singular-ı gördün, nə deməkdir? Tək cəmləri çıxacağım. Children jam. Sonra shoes jam, sisters jam, ears jam. Such a easy question. Such an easy question, by the way. Olacaq A variantı. Yəni, burada çətin heç bir şey yoxdur. Diqqətli olaq. Keçək 16-ya. Deməli, 16-cı suala baxırıq. 16-cı sualda variantlardan gördüyümüz kimi neither do I, so do I qaydasıdır. Deməli, nəyə baxıram? Cümləm təsdiqdir yoxsa inkardır? Təsdiq yoxsa inkar olduğunu görəndən sonra görəm inkarlıq, heç nə yoxdur. Cümləm təsdiqdir. Təsdiqdirsə, mən demişəm, neyəcəm? Cümlədə either və neither olan variantları çıxacam. Heç zamana baxmadan bunları çıxdım. Either-ni çıxdım, neither-ni çıxdım. Hansı variantım qaldı? 2 və 4. Bu qədər yəni. Şu. Yəni, təsdiq olduğunu görəndə so axtaracam, to axtaracam, olsa axtaracam. Bir də bat olan cümləm olacaq inkarda. Bu qədər. Yəni, çətin bir şey yoxdur burada. Özümüzü həyəcana salmırıq qəti şəkildə. Yəni, dediyim qaydanda gördüm cümləm. Təsdiqdə neither, eyes olan variantlar çıxdım. Variant ortaya çıxdı. Bir də burada mənim qızıl qaydam var. Əgər cümlənin sonunda by gördümsə, əgər cümlənin sonunda by gördümsə, deməli, nə axtaracam? Bir axtaracam what-u, variantda bir də axtaracam who-nu. Həm tərcümədə önəmlidir burada. Görsünüz, heç what olmadığına görə variantım qalacaqdır. Yaxşı tərcümə eləyirəm. Printer kim tərəfindən ixtira olunub? Yəni, düzdür, tərcüməm dozlaşır, qaydam dozlaşır. Yəni, bu qızıl qaydadır. Cümlənin sonunda mən istənilən sözünü gördümsə, by olar, for olar, nə bilim, to olar, from-da dayanacaq, from-da izah eləyəcəm. Çoxlu, yəni, burada çox söz önləri var. Gördümsə, yəni, biz söz önləri birinci əzbər bilməyimiz lazımdır ki, cümlənin sonundakı sözü bilməliyəm ki, bu söz önündür. Who və what, bu qədər, yəni, tərcüməyə də ehtiyac yoxdur. Bir dənə diqqətli olun, bir exception-dır. Cümlənin sonunda from görsəm. Misal üçün, from gördümsə cümləni belə-belə qaydanda, ən sonda from, belə gördümsə, 3 variant axtaracam. Who, sonra axtaracam what, kimdən, nədən və bir də haradan. Olacaq where, yəni bu qədər. Bir dənə from-da diqqətli olaq, başqa içinə. Yəni, qayda budur. Rahat qaydaydı. Bir də bunu səhv eləyən şagirdlərim var idi. Yəni, çox qarış. Bu, biraz anidən insanın fikrini dəyişdirə bilər. Nəyə görə? Biz öyrənmişdik ki, normalda lake sözünü gördümsə, for example, lake Baikal ən məşhur olan, bəli, lake-ə görə mən boşluq götürərəm. Amma boş Baikal olsaydı, biz bilirik ki, burada Z olacaqdır. Biz bilirik ki, göl adları, okean adları, çay adları, kanal adları, bunlarla Z olacaq. Sadəcə, bir dənə istisnamız uşaqlar, lake-dədir. Lake-i gördümsə, onda boşluq olacaq. Yəni, mən bu rivəyə aid deyil ki, bu. Zambezi gördüm. Nə olsun ki, xüsusiyyat və qarşısında? Yəni, qarışdırmayın. Z olmalıdır. Bu da heç rahat, sifətin üstünü tərcəsini gördüyümə görə Z olacaq. Cavab C. Çox şagird bunu bəziləri götürüb, B variantı. Yəni, elə şagird var ki, bir səhvi bundan olub, insan bəzən heyfsizlənir, ona görə diqqətli olun, özünüzü çaşdırmayın. Lap burada Pacific Ocean gördüm. Tutaq ki, Pacific Ocean.
Nə olsun ki burada Pasifik adı var? Neyəcəm? Sizə götürəcəm yəni. Diqqətli olaq bunda. Yəni bu səhv edilməməli suallar siyasındadır. Deməli 19-cu sual. 19-cu sualda bu sözün qaydasıdır. Nə etməliyəm? Tərcüməyə baxacağam və çox şagird tərcümə eləyib. The whites arrived in London by plane yerinə with götürənlərimiz var. Bəli, düz deyirsən, təyyarə ilə, amma ki with qayda olaraq işlənməz. Boşluq da olmaz. Sadəcə by olacaq. Yəni çünki by-dan sonra lap sayılmayan, sorry, sayılan tək gəlirsə belə artikl olmayacaq. Yaxşımı? Yəni on a plane bəlkə olardı, amma by-dan sonra artikl olmayacağına görə onu götürəcəm. Yəni onun olması üçün digər variantların artikl olması lazım idi. Yəni by olacaq. Burada yəni heç nə yoxdur. 20-ci sual da tərcümədir. Deməli, lap tərcümədən əlavə baxıram variantlara. Because ilə as diqqətli olaq. Because ilə as sinonimdir. Getdi. Tərcümə eləyirəm. Tom ingilisdir, yəni milliyyət olaraq ingilisdir, amma ki o Fransada yaşayır. Lap amma demirəm, Tom ingilisdir, Fransada yaşayır. Sizcə də bir burada təzad yoxdurmu? Məncə var. Fransız dilini bilər, onda deyərim ki, belə ki o Fransada yaşayır. İngilisdir, amma Fransada yaşayır. Təzad olaraq ona görə variantım olacaq B variantı. İngilisdir, belə ki Fransada yaşayır. Olmaz. İngilis olsa Fransada yaşayar. Bu da olmaz. Yəni tərcümə cəhətdən uzlaşmır. Okay. Keçirəm nəyə? 21-ci suala. Okay, 21-ci sual da maraqlı sualdır. 21-ci sualda sadəcə baxıram mübtədaya. The salt and the sugar. And-i gördüm. And-i gördüm. Sayılmayan isim bəli olsaydı boş the salt. Mən xəbəri tək götürəcəydim. Is götürərdim. Was götürərdim, dəyərli yoldaşlar. Has götürərdim və s. və ilaxır. Amma burada and varsa, yəni the sugar and the salt and sugar gördüm. İki dən olmasına baxmayaraq, yəni sayılmayan olmasına baxmayaraq artıq burada and var. Əksər hallarda yadda saxlayın. İstisnanı da deyəcəm sizə. Bu hallarda bir də boş and olanda bizim xəbərimiz həmişə cəm olur. Xəbər cəm olan getdi, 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 getdi. Yəni is, was, has hamısı təkdir. Cavab qalacaq B. Hansı halda belə bir sual yerinə bilər? Ancaq müəllimə, harada and gördüm, xəbər cəm olurmu? Yox. Onu da sizə deyim, qeyd edək şagirdlər. Qeyd edək ki, əgər cümləmiz, misal üçün yazıram, to walk and, nə bilim, sport deyək misal üçün, to sport, infinitive kimi, or desəm ki, walking and, nə olsun, running, for example. Bunları gördüm, yəni, infinitive ilə başlasa, infinitive olsa və yaxud da genuine olsa ing hər iki tərəfdə and olmasına baxmayaraq xəbərim tək olacaq. For example, deyirəm ki, walking and running is vital for us. Bizim üçün çox önəmlidir. Vital for us. Deməli, xəbərim olacaq tək. Dediyim kimi, yadda saxlayın. Ya cümləmin əvvəlində to ilə başlayan bir fail olsa, ya da ing ilə başlayan iki dənə də olsa fərqi yoxdur, bir dənə də olsa fərqi yoxdur, xəbərim olacaq. And olmasına baxmayaraq xəbərim olacaq təkdə. Ona görə diqqətli olaq. Yəni, çətin sual deyildi. Yəni, diqqət tələb edən sual idi ki, çaşdırmayın özünüzü. Salt görürdüm, şuga gördüm, o dəqiqə laf tutaq ki, qarışdırdı. Məntiqlə düşünəndə, variantlarda izi gördüm, təkdir, was təkdir, was təkdir, has təkdir. İki təsdiq, iki inkardır həm də. Yəni, məntiqlə düşünəndə variantda da bir dənə cəm qalır. Yəni, belə bu məntiqlə də biz tapa bilərdik. Sonra baxırıq nəyə? Burada da xəbərə baxacaq. Dəyərli yoldaşlar, xəbərə baxdım, has. Has nədir? Bayaq dediyim kimi təkdir. Tək olduğuna görə cəmləri çıxacağım. Boss of them gördüm. Boss nə deməkdir? İki deməkdir. Onlardan hər ikisi. İki deməkdirsə, xəbər cəm olardı, bir getdi. All of them. Biz all-u demişdik. Əgər canlıya aiddirsə all, xəbər nə olmalıdır? Xəbər cəm olmalıdır. Xəbər cəmdirmi? Yox. Xəbər cəm olsaydı, mən have olardı. Have olmadığına görə all-da çıxıram, o da səhvdir. İç ilə one-də iki sənə deməkdir, iç hər bir deməkdir, one-da bir deməkdir. Them də düzdür, onlardan biri. Yəni, variant olaraq da ona görə cavabımız olacaq Y variantı. İcahım bu qədər. Hər birinizə uğurlar arzulayıram. Diqqətinizə görə minnətdaram. Sağ olun.